Milli Məclisin aprelin 5-də keçirilən iclasında deputat Vahid Əhmədov Bakı-Quba yolunun bərbad vəziyyətdə olması ilə bağlı məsələ qaldırmışdı. Unikal xəbər verir ki, artıq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bu yolun təmiri ilə bağlı işlərə başlayıb. Qeyd edək ki, Vahid Əhmədovun səsləndirdiyi yol problemindən sonra Prezident İlham Əliyevin tapşırığı ilə təmir işlərinə başlanılıb.